Şöhrətin yayıldı ulduza aya, dar gündə yetişdin köməyə haya. İlham kimi oğul verdin dünyaya, nə gözəl bağbansan Zərifə xanım. Gördüklərim nə zəmidir, nədəndir? Soruşmuram, saçındakı nədəndir? Nə tez getdin, söylə, səbəb nədəndir? Yoxsa ki, röyasan Zərifə xanım. Şəninə yaraşan şöhrət gedastan gəzirəm. Sağalmaz dərdlərə dərman gəzirəm. Mən mərhəm gəzirəm, loğman gəzirəm. Təbibsən, loğmansan Zərifə xanım. Heyran idi hamı o vaxt sizlərə, qələmin gücü yox yaza sözlərə, gözünün nurunu verdin gözlərə, qəlblərə ziyasan Zərifə xanım. Alov közdən qaçdı, göz közdə qaldı, çoxunun dediyi söz sözdə qaldı, əbədi ünvanın gözlərə qaldı, ən böyük mənasan Zərifə xanım. Xankişi çox gəzdi səccardan kimi, yazdı bu şeiri ərmağan kimi. Kimin gəlini var mehriban kimi, dünyaya aynasan Zərifə xanım, ən böyük anasan Zərifə xanım.